Difteri ya təhlükəli yolu xucu xəstəlikdir. Hansı ki, Corynebacterium diphtheriae bakteriyası tərəfindən törədilir. Xəstəlik havadamcı yolu ilə yayılır. Burunudlar və ağızudların selikli qişasının iltihabı ilə ümumi intoksikasiya ilə müşahidə olunur. Difteri zamanı ürək damar, sinir və ifraz edici sistemlər zədələnir. Törədicisi əsnəkdə iltihab yaradır. Xəstəlik, naxoşluq, yüksək bədən hərarəti, boğaz ağrısı ilə müşahidə olunur. Toksinin təsiri altında sinir sonluqları zədələnir. Difteriyanın səbəbləri. Difteriyanın səbəbi Corynebacterium diphtheriae bakteriyasıdır. Bakteriyanın toksigen ştamlları tərəfindən ifraz olunan patogen difteriya ekzotoksinini ən güclü bakterial zəhərlərə aiddir. İnfeksiya orqanizmə burun və ağız udlağının selikli qişalarından, konyunktivadan, zinsi orqanlardan, dəri və ya qulaqdan keçir. İltihab ocağı infeksiyanın orqanizmə daxil olduğu yerdə yaranır. İnfeksiyanın ocağı xəstə adam yaxud difteriyaçı öpünün daşıyıcısı ola bilər. Əksər hallarda xəstəlik havadamcı yolu ilə ötürülür, lakin həmçinin çirkli əllər və əşyalardan qapqazar. Oyuncaqlar. Mə işə tək yollarından keçərək dəri, göz və cinsiyyət orqanlarının difteriyasına yoluxmaq olar. Bəzən törədici süd və süd məhsullarında çox alır və nəticədə xəstəliyin qidayla yoluxma halları baş verir. İnsanlarda difteriyaya qarşı yüksək həssaslıq var. Onları Xəstəlikdən və ya peyvənddən sonra əmələ gələn antitoksik immunitet qoruyur. Difteriyanın simptomları. Difteriyanın simptomlarına aiddir. Ümumi halsızlıq, bədən hərarətinin 38 dərəcəyə qədər yüksəlməsi, boğaz ağrısı. Əksər hallarda difteriyanı ilkin mərhələdə sadə KRF ilə səhv salmaq olar. Lakin bir müddət sonra 1-2 gün Badamcıqlarda xüsusi ərt yaranır. Əvvəlcə bu ərp ağım tülvən nazik olur. Lakin tədricən qalınlaşaraq boz rəngli olur. Xəstənin vəziyyəti yavaş-yavaş pisləşir. Səsi dəyişir. Bədən hərarətinin yüksəlməsi cüzi olur. Rökəmvəxixnün digər əlamətləri olmur. Difteriya ərpi. Boğaz ağrısı və iltihabı bir müddət sonra yox olur. Lakin difteriya ekzotoksini ciddi təhlükə kəsb edir. Toksin yüksək sürətlə qana keçərək böyrəkləri, sinir sonluqlarını, ürəyi zədələyir. Məhsul xəstəliyin təhlükəli ağırlaşmalarını törədir. Miyokardit ürək əzələsinin zədələnməsi. Nefroz böyrəklərin iltihabi və distrofik zədələnməsi. Sinirlərin çoxsaylı zədələnmələri. Xəstəliyin ağırlığı məhsul ölümlə nəticələnə bilən fəsaddlarla ölçülür. Difteriyanın növləri. Ağız udlaq difteriyası. Ağız udlağın difteriyası böyük və uşaqlarda bu xəstəliyi ilə geniş yayılmış növüdür. 90-95%. Xəstəliyin əvvəli qırxnı xatırladır və orta intoksikasiya ilə keçir. Xəstənə xoşlub hiss edir. Başa ağrıları, iştahsızlıq. Dəri avazımış olur. Taşikardiya əmələ gəlir. Damaq və badamcıqlar şişir. Badamcıqlarda örümçək torunu xatırladan şəffaf pərdə əmələ gəlir. Fibrozlu ərt. Lakin xəstəlik inkişaf etdikdə ikinci gün ərt pozarır, qalınlaşır. Ərti kənara etmək çox çətindir. Çünki selikli qıraqa qanaya bilər. 3-5 gün sonra difteriya pərdəsi yumşalır. Onu götürmək asanlaşır. Limfa düyünləri böyüyür. Palpasiya zamanı xəstədə ağrı hissi olur. Difteriya qrupu. Difteriya qrupunun iki növü olur. Qırtdağın difteriyası və qırtlaq. Traxeya və bronx difteriyası. Son növü əksər hallarda böyüklərdə aşkar edirlər. Simptomlar arasında ən önəmlisi güclü ürüyən ürək səsində eşilməsi boğuqluğu solruluğunub tənəffüs çətinliyi ürək döyülməsinin çətinləşməsi sianoz xəstənin nəbzi zəifləyir arterial təzyiq çox aşağı düşür şuur pozulması baş verir qızılmalar zamanı insana sfiksiyadan ölə bilər burun difteriyası burnun difteriyasını cüzi intoksikasiya müşahidə edir tənəffüs çətinləşir. İrin və ya qanlı irin ifraz olunur. Burunun selikli qişasının ödəmi, yara, eroziya və pərdələrin əmələ gəlməsi qeyd olunur. Əksər hallarda xəstəliyi gözlərin, qırtlaq və ağız udlağının zədələnməsi müşahidə edilir. Gözlərin difteriyası. Xəstəliyin bu növü zəyifi frazatla, tonsilunktivanın iltihabı ilə Hərarətin mühüm olmayan yüksəlməsi ilə xarakterizə olunur. Göz qapaqları şişir. Qanlı irinli maye ifraz olunur. Göz ətrafındakı dəri qıcıqlanmış olur. Xəstəliyin simptomları sürətlə inkişaf edir. Gözün digər hissələrinin də zədələnməsi baş verərək növbəti xəstəliklərə amələ gəlir. Gözün bütün toxuma və qişalarının kəskin irinli iltihabı. Limfadenit. Qulaq Cinsi orqanlar və dərinin difteriyası. Xəstəliyin bu növləri çox nadir hallarda rast gəlir və burun və ya əsnəyin difteriyası ilə birlikdə inkişaf edir. Zədələnmiş sahə şişir. Üzərində difteriya erpi əmələ gəlir. Limfa düyünləri bəlki yer. Cinsi orqanların difteriyası qanlı irinli ifrazatla sitik ifrazı zamanı ağrılarla müşahidə olunur. Dərinin difteriyası yara sahələrində Ekzema zamanı dəridə çatlar olduqda əmələ gələ bilər. Zədələnmə yerində boz rəngli fibroz ərt yaranır. Difteriyanın fəsaddarı. Difteriyanın ciddiyyəti. Xəstəlik nəticəsində əmələ gələn təhlükəli ağrılışmalarla ölçülür. Toksin. İnfeksiya toksik şok. Orqanizmin bütün həyati vacib sistemlərinin kompleks lipatopoloji dönüşü törədə bilər. Həmçinin miokardit, ürək kəzələsinin iltihabı, sinir sütunlarının çoxsaylı zədələnmələrini, böyürək kanallarının iltihabı və distrofiyasını törədə bilər və s. Əsnək difteriyasının yerli növündə ağırlaşmalar 5-20% hallarda əmələ gəlir. Xəstəliyin daha ağır formalarında ağırlaşmaların əmələ gəlmə faizi xeyli artır. Difteriyanın klinik forması nə qədər mürəkkəbdirsə, Xəstədə o qədər də tez fəsaddlar baş verir. Ən çox ürək zərər çəkir. Xəstəlikdən 2-3 həftə sonra miokardit baş verir. Böyrəklərin iltihabı xəstəliyin kəskin mərhələsində baş verir. Sinir sistemi difteriyanın klinik formalarında zədələnir. Həmçinin sağaldıqdan 2-3 ay sonra difteriyanın profilaktikası xəstəliyinə güclü profilaktika üsulu vaksinasiyadır. Audit. Göy öskürək, difteri və tetanusa qarşı vaksin tərkibində difteriya ana toksini daxildir. Təəssüf ki, vaksin panaseya deyil, lakin insanı xəstəliyin ağır formalarının inkişafından qoruya bilər. Bu ciddi xəstəliyin yayılmasının qarşısını həmçinin xəstələrin vaxtında aşkar edilməsi ilə onların izolyasiyası və müalicəsi ilə almaq olar. Məs bunun üçün təhsil ocaqları və iş kollektivlərində illik müayinələr keçirilir. Anginanın və badamcıq iltihabının xroniki formalarına düçar olan insanlar ciddi nəzarət altında olmalıdırlar. Çünki ilk növbədə məhsullar difteriya xəstəliyinin risk qrupuna daxildirlər.